Müasir ərzaq mağazaları hazırda xüsusi stikerlərdən istifadə edir ki, həmin stikerləri supermarketlərdəki ICA cihazlarına yaxınlaşdırıb məhsul haqda məlumat almaq olur. Onlar orqanik şirin kartof və ya avokado üzərində lazer vasitəsilə ticarət nişanı qoyulur. Ərzaq distributori olan Eosta pigmenti meyvə və ya tərəvəzin qabığında tez buxarlanmaq üçün aşağı enerjili karbon dioksid lazerindən istifadə edir. Bu proses kartofun nə dadını dəyişir, nə də saxlama müddətini. Bu çox zərif işdir, çünki qoyduğunuz işarə qabıqdan içəri keçmir. Bu, məhsulun keyfiyyətinə və dadına təsir etmir. ISA menedjeri Peter Haig deyir ki, məhsula ticarət nişanı qoyulduqdan sonra baha başa gələn plastik qablamalara ehtiyac olur. Əlbəttə, plastik qablamaların müsbət tərəfləri də var. Siz məhsulun istifadə tarixini, tərkibini öyrənə bilirsiniz. Lakin bəzi məhsullar üçün bunu ehtiyac yoxdur. Bu, əlavə xərcdir. It's just unnecessary because it doesn't bring you better shelf life. It just bring you extra costs. Hər məhsula nişan yerləşdirmək mümkün deyil. Məsələn, sitrus meyvələrinin qabığı bərpa olmaq qabiliyyətinə görə onların üzərində lazer nişanı bir neçə saatdan sonra yox olur. Ticarət nişanlarının qoyulması mart ayının axırına qədər davam edəcək. Qeyd edək ki, ISA bu texnologiyadan qabığı yeyilən meyvə tərəvəz məhsulları üçün də istifadə etməyi planlaşdırır. Müştərilərin lazerlə nişan qoyulmuş qabılqı məhsulları bəyənib-bəyənməməsi isə bu təcrübənin nə dərəcədə uğurlu olacağını göstərəcək.